Salam əziz izləyicilər, mən uzman fizioterapeut Əziz Dəvrişov. Bugün sizlər üçün bizə gələn pasiyentlərin ən çox qarışdırdığı mövzu uşaqlarda onurğa əyrilikləri haqqında danışacağım. Onurğa əyriliklərinin fərqi haqqında danışacağım. Çünki müraciət edən pasiyentlər uşağında skalyoz, kifoz hansı olduğunu bilmirlər və çox vaxt skalyozla kifozu qarışdırırlar. Əslində çox sadə bir mövzudur. Heç bir zaman bir-birilə qarışdırılmamalıdır. Skalyoz dediyimizdə uşağın arxasından onurğasına baxdığımız zaman onurğanın sağa və yaxud sola doğru əyilməsidir. Biz buna skalyoz deyirik. Skalyoz problemlərində çiyinlərdə asimetriyaları görə bilərsiniz. Eyni şəkildə qanatlarda bir asimetriya görə bilərsiniz və çanağın sağa və yaxud sola doğru əyilməsini görə bilərsiniz. Bu problem skalyoz adlanır. Kifoz isə uşağımızı yan çevirdiyimiz zaman uşağa yandan baxdığımızda çiyinlərin önə doğru gəlməsi, kürəyin önə doğru əyilməsi və buna bağlı olaraq başın önə doğru getməsi. Bu problemdə kifoz problemi deyilir.